28 May Respublika Günü münasibətilə Azərbaycanlı tələbələr və məzunlar platforması tərəfindən İstanbulun taksi meydanında tədbir təşkil olunub. Bayraq aksiyası mövzulu tədbirdə Azərbaycanlı tələbələrlə yanaşı türkiyəli gənclər də iştirak ediblər. Aksiyanın əsas məqsədi dünyanın ən işlək yerlərindən biri olan İstanbulun taksi meydanında yerli və xarici turistlərə Azərbaycan bayrağı hədiyyə etmək, eləcə də Azərbaycanın inkişaf yolu haqqında insanlara geniş məlumat verməkdir. Azərbaycan dövlət himninin səsləndirilməsi ilə başlayan tədbirdə mindən artıq bayraq hədiyyə edilib. Azərbaycan Respublikası 103-cü ilində bu ili bu bayramı xüsusilə qürur və fərəh hissi ilə qeyd edir. Çünki dövlətimiz, ordumuz Ali Baş Komandanın rəhbərliyi altında Qarabağda işğala son qoyaraq tarixi ədaləti bərpa edib və biz bu gün Taksim meydanında mindən artıq bayrağı Türkiyə vətəndaşlarına və xarici vətəndaşlara təqdim etməklə Azərbaycan Respublikasının tarixi, Azərbaycan dövlət bayrağının dövlət bayrağı, dövlət rəmzlərimiz haqqında ətraflı məlumat verdik. Qardaş Azərbaycanın 103-cü yıldönümünə şahit olduq. Daha nice yüzyıllara Azeri kardeşlerimizin kardeşlik, huzur, refah, adalet içerisinde ulaşmasını diliyorum. Azerbaycan bir memleket ki çok güzel maşallah. Burası Türkiye, tabii ki arkadaşlar çok Azerbaycan.